Adınızı bilmədim. Mənim adım Əmrah. Əmrah bəy sizin? Elnur. Elnur bəy, eşitdim akoplar qazırsa. Gecədən yatmamısan, gecə yatdı yoxdur. Ümumiyyətlə yatmaq yoxdur. O qədər sevindiricidir ki, inanırsınız heç qazıb çatdıra bilmirik. Niyə ki, hər qazırsan elə irəli. Gedib qabaqda qazırıq, gedib qabaqda qazırıq. Mən hələ belə döyüş görməmişdim. Mükəmməl döyüş, bilirsən. Görürsünüz insanlar nə gözəl mülki əhali gəzir. Nəyə? Orduya arxayındır. Dövlətə arxayındır. Dövlətçilər arxayındır. Prezidentimiz arxayındır. Mən belə döyüş görməmişim. 21-ci əsrdə belə döyüş görməmişim. Mükəmməl döyüş. Savadlı, bütün əmrlərə tabiçilik. Ordunun yeriməsi, inanın ki, elə bu Bakıda marşrutda gəzirlər. Qaza qaza gedirik. Hə, valla gedirik. Vətən sağ olsun, dövlətimiz sağ olsun. Ali komandamız Allah can sağlığı versin. Mən elə başa düşürəm ki, o bu günləri Azərbaycanın dünyanın bir nömrəli milli qəhrəmanıdır. Çünki siz qazırsınız bu səngərləri, amma bu qazdığınız səngərləri bizim əsgərlərimizin əlbəttə ki, sağ-salamat etsin. Vətənə olan sevgidir, həsrətdə olduğumuzun torpağın sevgisidir. Düz Ermənistan sərhədinə qədər qaza-qaza gedəcəm.